Bu il payız özünü qış kimi aparır. Sanki bizi sərt keçəcək qışa hazırlayır. Demək olar ki, hər qışın dəyişməz problemi isə avtomobil yolları ilə bağlıdır. Dövlət qurumlarının işində ildən ilə inkişaf hiss olunsa da, bu qışda paytaxt yollarındakı vəziyyəti kökündən dəyişə bilmir. Ən çox çətinlik yaradan bu yolun təmizlənməməsi, duz səpilməməsi də onlar bizə çətinliyə yaranır. Böyük çətinlik ondan ibarətdir ki, biraz yollar ki sürüşkən olur. Yollarda ki, məsələn, nəqliyyatın gediş-gəlişi biraz çətinləşir. Qar yağanda mən normal sürürəm, qorxuram ki, sağ-soldan biri çıxar. O birisi bilmir, elə sürür. Vurandan sonra da ki, qayda gəlib deyir ki, sürüşlü deyildi. Bəzi hallarda yolların qardan təmizlənməməsi sürücülərin ənənəvi və əsas qış şikayətidir. Bu problemin həlli yüksək texnika ilə yanaşı bu sahədə savadlı mütəxəssislərin çox olmasını da tələb edir. Yəni, elə ölkələr var ki, orada daha sürəkli qış keçir, daha sərt qış keçir və bir dəfə görürsün, 5 gün dalbadal qar yağır. Və heç bir dövlət, tutaq ki, qar bugün yağmağa başlayırsa, elə o dəyhalı yığışdırım, belə bir şey yoxdur. Qar neçə saatdan sonra yığışdırılmalıdır. Əvvəlcə yolun harası təmizlənməlidir, daha sonra harası təmizlənməlidir. Belə məsələlər var. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin rəsmisi bildirir ki, bu il vəziyyət fərqli olacaq. Sərt qışın yollarımızı ağuşuna almaması üçün tədbirlərə artıq payızdan başlanılıb. Bizdə Bakı şəhəri və Respublika avtomobil yollarına xidmət göstərmək üçün mindən artıq maşın, mexanizm və texnika hazır vəziyyətə gətirib, saz vəziyyətdədir. Bundan başqa həmin deməli, maşın mexanizm, texnikanın yanacaq sürtkü materialları ilə təmin etmək üçün xüsusi deməli, ehtiyat toplanıb və təbii ki, duz-qum qarışığı ehtiyatı toplanıb. Yolların qardan təmizlənməməsi nə qədər çətinlik yaradırsa, ondan da böyük çətinliyi qarın əriməsindən sonra yaşayırıq. Amma Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirirlər ki, qar yavaş-yavaş əridiyindən yolların qar suyu ilə dolması problemi gözlənilmir. Təbii ki, deyiləndə qulağa xoş gələn bu mənzərə şəhərin mərkəzi hissələrində olacaq. Nə qədər hündür, belə deyib, qanlıqında qar yağsa da belə, onlar bu şəbəkələrdə və yaxud da ki, şəhərin müxtəlif yerlərində o intensiv yağıntılar zamanı su yığılmaları kimi müşahidə olunmayacaqlar. Onlar hissə-hissə yavaş-yavaş mütəmadi ərdiyinə görə bizim şəbəkələrdə onları tam şəkildə kənarlaşdırmağa belə deyim, imkan verəcəm. Amma harada ki, infrastruktur yoxdur, Binəqədi rayonudur, Sabunçu rayonu, Bəyəzərəsi, Suraxanıdır. Harada ki, infrastruktur yoxdur, yəni nə kanalizasiya şəbəkəsi yoxdur, nə yağış suları xətti, orada əlbəttə fəsadlar törədə bilər. Sərt qışı avtomobil yollarında faciəsiz başa vurmaq üçün dövlət orqanlarının üzərinə böyük iş düşür. Təbii ki, sürücülərin də diqqətli olması vacibdir. Bir neçə gündür Respublikanın müəyyən ərazilərində yağan qar sürücülərin əksəriyyətinin avtomobili ehtiyatla idarə etmədiyi faktını üzə çıxartdı. Təəssüflər olsun ki, bütün deməli, verilən mesajlara əhəmiyyət verməyən və idarə belə qış şəraitində yolları sürüşkən bir vəziyyətə nəqliyyat vasitəsini idarə edən naşı sürücülərin də yollarda hərəkət etdiyini biz şahid olduq. Hətta bir neçə yerdə zəncirvari qəzanın da baş verdiyi qeydə alındı. Ekspertlər bildirir ki, avtomobillər hökmən qış təkərlərinə keçirilməlidir. Amma bu o demək deyil ki, qış təkərləri sürüşmür. Sürüşməyən təkər yoxdur. Ona görə də qarlı havada sürəti artırmaq məsləhət deyil. Tormoz vermək olmaz, ara məsafəsi böyük olmalıdır. Tutaq ki, ən aşağı, ən optimal sürət seçilməlidir. Yanaşı interval ən uğurlu olmalıdır, belə də, kifayət qədər böyük olmalıdır. Sərt manevrlərə qətiyyən yol verilə bilməz. Avtomobilin vəziyyətinin yüksək səviyyədə olmasını qanun da tələb eləyir. Bir mənalı olaraq hava şəraitindən asılı olmadan sürücülər avtomobilin dövlət nömrə nişanının təmiz saxlanılmasına, eləcə də işıq cihazlarının da görünməsini təmin etməlidir. Əks halda dövlət nömrə nişanlarının çirkli vəziyyətdə olması və ya görünməməsi inzibati xəta tərkibi yaradır və bu nedən sürücülər inzibati qaydada məsuliyyətə cəlb edilir. Vətəndaşların iradları dövlət qurumlarının verdikləri söz göz qabağındadır. Bizə isə qışı gözləyib ümid etmək qalır. Ümid edirik ki, bu il görüləcək işlər qışın sərtliyini yumşaldacaq və sürücülər indiyə kimi ən problemsiz qışın şahidi olacaqlar.